Şəkidə məhkəmədə açıq qapı günü keçirilib və məhkəmə keçiriləcək daha doğrusu. Məhkəmə məsələləri ilə bağlı müraciətlər dinləniləcək və biz bu mövzunu bir reportaj halında təqdim edirik. İzləyin. Biz Avropa qurumları ilə, o cümlədən Avropa Şurası və Ədalət Mühakiməsinin səmərələri üzrə Avropa Komissiyası ilə, yəni SEPEJ ilə əməkdaşlığa böyük diqqət və önəm veririk. SEPEJ-in əsas fəaliyyət istiqamətlərindən biri Ədalət Mühakiməsi sayəsində Avropa standartlarının formalaşdırılması və bu standartların bütün Avropa məkanında tətbiq edilməsinin təmin edilməsidir. 25 oktyabrın Avropada Mülki Ədalət Mühakiməsi günü kimi qeyd olunması ilə bağlı Şəki Məhkəmə kompleksində açıq qapı günləri elan edilib. Hər ilin oktyabr ayının 25-inin Avropada Mülki Ədalət Mühakiməsi gününün qeyd edilməsi qərar alınmışdır. Avropada Mülki Ədalət Mühakiməsinin gününün qeyd edilməsinin əsas məqsəd Avropa Şurasının bütün ölkələrin vətəndaşlarının hüquqları və eyni zamanda bu hüquqlarını həyata keçirən məhkəmələrin gündəlik fəaliyyəti barəsində məlumat almaq imkanlarının genişləndirilməsi məqsəd kimi qarşıya qoyulmuşdur. Açıq qapı günləri Şəki Məhkəmə kompleksində oktyabrın 24-dən noyabrın 30-una dək hər həftənin 2-ci, 3-cü və 4-cü günləri keçiriləcək. Məhkəmə kompleksində fəaliyyət göstərən Şəki Apellyasiya Məhkəməsi, Şəki Ağır Cinayətlər Məhkəməsi, Şəki İnzibati İqtisadi Məhkəməsi və Şəki rayon məhkəməsinin hakimləri tərəfindən icra hakimiyyəti və hüquq mühafizə orqanları, orta, orta ixtisas və ali təhsil ocaqlarının, eləcə də digər müəssisə və təşkilatların kollektiv evləri üçün ədalət mühakiməsinin məqsəd və məramının, ayrı-ayrı kateqoriyalı işlər üzrə şəxslərin hüquq və vəzifələrinin, bütövlükdə insan hüquq və azadlıqlarının izahı məqsədi ilə seminarlar təşkil ediləcək. Qəbul zamanı maraq doğuran bütün suallara, hüquqi kazuslara peşəkar hüquqşünaslarımız tərəfindən aydınlıq gətirilməsi deməli təmin ediləcəkdir. Həmçinin müasir standartlara cavab verən Şəki məhkəmə kompleksi ilə tanışlıq gəzintiləri də keçiriləcək. Bütün bu tədbirlərin keçirilməsi ilə bağlı bizim koordinatlarımız Şəki Apellyasiya Məhkəməsinin saytında mövcuddur və istənilən şəxs azad şəkildə bu sayta daxil olub koordinatları əldə edə bilər. Maraq göstərən şəxslər 044-277-0921 nömrəsi ilə əlaqə yarada və ya qeyd olunan elektron ünvana müraciət edə bilərlər. Qeyd edək ki, açıq qapı günlərində saat 9-dan 18-ədək Şəki şəhəri Salman Mümtaz küçəsi 1004 saylı ünvanda yerləşən Şəki məhkəmə kompleksinin inzibati binasında şəxslərin məhdudiyyətsiz qəbulu da həyata keçiriləcək. Bir daha regionun bütün vətəndaşlarına, eyni zamanda bütün müəssisə və təşkilatlara müraciət edərək keçirilən bu açıq qapı çərçivəsində Ədalət Mühakiməsinin həyata keçirilməsi ilə bağlı maraq doğuran bütün informasiyanın əldə edilmək imkanlarından real faydalanmağa dəvət edirəm. Şəki rayon məhkəməsinin yurisdiksiyasına aid olan digər rayon və şəhər sakinləri məhkəmənin səlahiyyətlərinə aid məsələlərlə bağlı qəbulda iştirak edə bilərlər.